Əslində bu çoxdan gözlənilən bir proses idi ki, çoxdan gedirdi və çoxdan gözlənilən bir hadisə idi, baş verdi dünən. Və sözün açığı bu proses 2016-cı ildən başladı. Yəni bildiyiniz kimi 2016-cı ildə referendum keçirildi və referendum nəticəsində konstitusiyada müəyyən dəyişikliklər baş verdi. Yəni vitse-prezidentlər institutu yaradıldı. Və belə düşünüldü ki, Heydər Əliyevdən miras qalan o aparat ki var idi, kadrlar var idi, köhnə kadrlar, onlar artıq gedəcəklər və böyük əksəriyyəti də vitse-prezident olacaq. Və məhz o vitse-prezident institutu da onlar üçün hazırlanan bir institutu. Amma gördüyümüz proses hal-hazırda yəni onu göstərir ki, bu fikirlərindən daşındılar böyük ehtimal. Çünki gördüyünüz kimi yalnız bir vitse-prezident təyin olundu, birinci vitse-prezident Heydər Əliyevə. Amma ikinci, üçüncü, dördüncü vitse-prezidentlər təyin olunmadı. Və bugün biz onu görürük ki, artıq 2016 referendumundan sonra Azərbaycanda həm siyasi iqtidar, həm də ki, iqtisadi hakimiyyət bir əldə cəmləşməyə başlayıbdır, yəni prezident ailəsinin əlində və mərkəzləşmə prosesi gedir bugün Azərbaycan siyasətində. Bu siyasətdə müəyyən mənada var, bu kadr dəyişiklikləri bunun təzahürüdür. Azərbaycan iqtisadiyyatında da eyni proses baş verir. Yəni burada hər hansı demokratik dəyişikliklər, söz azadlığı, sərbəst toplaşma azadlığı, siyasi azadlıqlar sahəsində hər hansı müsbətdə doğru bir dəyişiklik mən şəxsən gözləmirəm. Tam əksini fikirləşirəm, hətta hesab edirəm ki, bugün gedən proses heç də, heç bir halda demokratiya xidmət edən proses deyil, demokratiya üçün tamamilə mənfi prosesdir. İndi kimsə deyə bilər ki, Ramiz Mehdiyevin getməsi demokratiya üçün mənfidir, amma nə qədər gözlənilməz olsa da bu fikir, amma düşünürəm ki, bu doğru fikirdir. Çünki hakimiyyət daxilində fərqli-fərqli əgər qruplar var idisə, demək bunların arasında hansısa bir mübarizə də var idi. Yəni hakimiyyət demək monolit deyildi. Amma bugün gördüyümüz odur ki, hakimiyyət artıq tam monolitliyyət doğru gedir. Hakimiyyət tamamilə bir əldə, bir ailənin əlində cəmləşməyə doğru gedir və burada hansısa demokratik açılımlar və yaxud iqtisadiyyatın liberallaşmasına söhbətlərə gedə biləriz. Mən bu ehtimalı o qədər güclü qiymətləndirmirəm, çünki əvvəla yalnız Ramiz Mehdiyev deyil, Azərbaycan hakimiyyəti daxilində digər şəxslər də var ki, Rusiya ilə yaxşı münasibətləri var, Rusiyanın fərqli-fərqli dövlət qurumlarında təmsil olan şəxslərlə şəxsi münasibətləri və bağlılıqları var, istər bu Nazirlər Kabinetində olsun, istər Prezident Administrasiyasında olsun, istər Parlamentdə olsun, istər digər nazirliklərdə olsun, yəni bu həmişə yəni hamının sevdiyi və adlandırdığı 5-ci kolon Rusiyanın bu var və güclüdür hələ də və mən hesab etmirəm ki, yalnız Ramiz Mehdiyev və bir iki nəfər çıxmaqla Rusiyanın hakimiyyət daxilində olan dayağı zəifləyəcək. Mənim ehtimalım ondan ibarətdir ki, ola bilsin daha bir neçə şəxs də vəzifəsindən azad edilsin. İrəlidə ola bilsin ki, müəyyən nazirliklər də necə ki, İqtisadi İnkişaf Nazirliyi ilə, İqtisadiyyat Nazirliyi ilə Vergilər Nazirliyi birləşdirildi. Eyni şəkildə digər hər hansı nazirliklər də birləşdirilə bilər və onların bu dəqiqə vəzifədə olan hansısa bir nazir gedib onun yerinə başqasını da gətirə bilərlər. Bu yeni şəxs də ola bilər. Bu, hər hansı bugün Mikhail Cəfarov kimi bir nazirliyə rəhbərlik edən bir şəxs də ola bilər ki, bu nazirliklər birləşəndən sonra həmin o şəxs rəhbərlik etməyə davam etsin. Yəni, bu da mümkündür. Amma ümumən götürəndə Azərbaycanda bu kadr dəyişikliyində bir ciddi bir sıçrayış, bir bunun fəlsəfəsinin dəyişməsini mən gözləmirəm açıqı. Burada hansısa bir müsbət dəyişikliklərdən söhbət gələrdir. Sadəcə 3-4 nəfər dəyişəcək, oliqarxları bu sistemdən kənarlaşdıracaqlar və Azərbaycanda
daha əvvəl dediyim kimi, qeyd etdiyim kimi, həm siyasət, həm iqtisadiyyat tamamilə bir əldə cəmləşəcək. Mən əksinə hesab edirəm ki, hakimiyyət monolitləşəcək. Sadəcə bundan sonra baş verəcək proseslər, məncə o səhvində olacaq ki, Azərbaycanda neft gəlirləri zaten azalır və bundan sonra da daha da azalacaq və bu prosesin nəticəsi olaraq Azərbaycan iqtidarı ilk növbədə iqtisadi açılımlara getmək məcburiyyətində qalacaq. Yəni, söhbət islahatdan getmir ki, onlar istədilər və bu islahata getdilər. Onların belə düşüncəsi heç bir zaman olmadı. Nə 2003-cü ildə bu düşüncə olub, nə 2005-də olub, nə digər illərdə olub. Yəni, bundan sonra da belə bir fikirlər yox. Sadəcə, situasiya onları məcbur etməsə, bunu etməyəcək. Və mən düşünürəm ki, çox yaxın zamanda situasiya onları buna məcbur edəcək və iqtisadi açılma getmək məcburiyyətində qalacaqlar. Bu, təbii ki, böyük monopoliyalara aid olmayacaq. Yəni, ilk növbədə orta və kiçik biznesə aid olacaq. Və təbii ki, bunun arxasıca da siyasi tələblərin çoxalması, sosial vəziyyətin ağırlaşması ilə da Azərbaycanda müəyyən siyasi dəyişikliklər mümkündür. Amma bir şey də qeyd edim ki, Azərbaycan kimi ölkələr, yəni Azərbaycan indiki durumunu götürəkdə bir ölkə ATƏT-in üzvüdür, Avropa Şurasının üzvüdür, Avropa Birliyi ilə müəyyən münasibətlər var və saziş imzalamaq istəyir. 4 Qarabağ probleminin olması və ümumiyyətlə Azərbaycanın yerləşdiyi coğrafiya və artı da bizim cəmiyyətin nə qədər onu sıxmağa çalışsalar da, nə qədər boğmağa çalışsalar da müəyyən mənada hələ də diriliyini saxladığına görə mən düşünürəm ki, istənilən an Azərbaycanda hansısa bir dəyişiklik ola bilər. Yəni, altdan gələn hansısa bir bir üsyanmı, insanların ayaqlanmasımı, etiraz aksiyalarımı bu mümkündür, yəni bu ola bilər və bunlar da sonra hansısa bir başqa bir fazaya keçə bilər ki, hakimiyyət bunun qarşısını ala bilməsin. Bax, bunu da demək olar. Bu, təbii ki, müəyyən mənada bir force majordur. Heç kəs deyəməz ki, nə zaman ola bilər. Amma mən fikirləşirəm ki, həm Azərbaycan cəmiyyəti, həm Azərbaycan siyasətçiləri, siyasi təşkilatları buna hazır olmalıdır. İstənilən zaman bu ola bilər. Təbii ki, bu proseslərlə bağlı biz müzakirələr aparırıq və bu müzakirələr də davam edəcək. Həm Real Partiyasının idarə heyətində, həm məclisində bunlar danışılacaq, müzakirə olunacaq. Və təbii ki, adekvat addımlarımız da olacaq, planlarımız var, müəyyən düşüncələrimiz var. Amma konkret siyasi aksiyalarla bağlı, yəni mitinglərlə bağlı bir söz söyləyənlərəm, hələ ki, belə bir qərarımız yoxdur. Qərarımız olanda təbii ki, ən birinci bundan media xəbər tutar.